Rəsmi Moskvanın sülh müqaviləsi üzrə dialoqdan çıxmaq qərarı ilə əlaqədar Yaponiya Rusiyaya etiraz notası göndərib. Kaim Az RIA Novosti istinadən xəbər verir ki, Yaponiya Nazirlər Kabinetinin baş katibi Hirokazu Matsuno bu barədə mətbuat konferansında bildirib. Biz etiraz notası göndərdik. Bu qərar tamamilə əsassızdır və tamamilə qəbul edilməzdir. Rusiya Xarici İşlər Nazirliyi bazar ertəsi bildirib ki, Moskva Tokyonun dostca olmayan addımlarına cavab olaraq Yaponiya ilə sülh müqaviləsi bağlamaqdan imtina edir. Yaponiya vətəndaşlarının Cənubi Kuril adalarına vizasız gediş gəlişini dayandırır və Cənubi Kuril adalarında birgə iqtisadi fəaliyyətlərin yaradılması haqqında Yaponiya ilə dialoqdan çəkilir.